Fevralın 23-də Prezident Administrasiyası önündə Nərimanov rayon icra hakimiyyətinin qanunsuz əməllərindən şikayətçi olan bir qrup şəxs etiraz aksiyası keçirib. Şikayətçilər bildirir ki, başda icra başçısı Abidin Fərzəliyev olmaqla Nərimanov rayon icra hakimiyyəti onlara saxta sərəncamlı ev satıb. Eyni zamanda prokurorluqdan şikayət edən etirazçılar qeyd ediblər ki, məsələyə aidiyyatı olan şəxslərdən heç kim məsuliyyətə cəlb olunmayıb. Əksinə, bu işə heç bir aidiyyatı olmayan icra hakimiyyətində kuryer işləyən bir şəxs və 2 nəfər 1-ci qrup əlil cinayət məsuliyyətinə cəlb ediliblər. Artıq bir ildir ki, istintaqı gedən iş haqqında məlumat verən şikayətçilər bildirib ki, işdə adı hallanan Məzahir Nəsibov video müraciət yayaraq məsələdə günahkar olan hər kəsi ifşa edib. Amma prokurorluq yenə də məsələyə qərəzli yanaşır. Sonda aksiya iştirakçıları prezidentdən bu məsələni nəzarətə götürməsini xahiş etdilər və nəticə əldə olunana kimi öz etirazlarını davam etdirəcəklərini bildirdilər. 200 sərəncamlar bunlardır. Bunlara görə pulları vermişik. İcra hakimiyyəti tələb edir. Düşsünlər aşağı bizim pullarımızı saysınlar. Versinlər, qaytarsınlar pullarımızı. 3 nəfər ittiham eləməklə arxalarında gizlənməsinlər. Hamısında Abdi Fərzəliyev, Şahmar İbadovdur, Firdosinin əməllərindən, onların düzləri, qoşdaları, sənətlərdir bunların hamısı. Baxın, görürüz. Azca bir kuryeri 10 il iş kəsir. 10 il iş istəyir qırmızı-qırmızı prokuror. Alınmasınlar. İhtiham olmaqla nahaq adamları haqqı tapdalayıb da haqqı verirlər qabağa. Prokurordan bunu xahiş edirik biz. Prokurordan yox, hakimdən. Prokuror qırmızı-qırmızı qərar hökmünü oxudu. Sənətlərə qol çəkib, bilmirlər yuxarı vəzifəli şəxslər xahiş edirik. Hamısının hər şeydən qəşəng xəbəri var. Xahiş edirik, işə təzədən baxılsın. Kaset qaytarılsın, kaseti götürsün. Baxılsın, təzə müraciətlər var, qeydiyyat alınsın. Biz prezident aparatından xahişi ona görə gəlmişik ki, bizim məhkəmə işimiz gedir. Nərimanov icra hakimiyyətinlə əlaqədar. Bizə yalancı sərəncamlarla ev satıblar. İndi heç kim mühakimə olunmur. Ona görə gəlmişik ki, prezident bu işi nəzarətə götürsün. Prokurorun verdiyi qərardan tam narazıyıq. Prokuror 3 nəfər adət olmayan, 2 nəfər 1-ci qrup 50 iş verir. Bir də kuryer var, o icra hakimiyyətində işləyən sənəd hazırlayana verir. Sənədi imzalayan, pul alan insanların heç birinə məsuliyyətə cəlb olunmayıb. Heç biri. Məndən pul alan Rahib Hüseynov zərər çəkmiş kimi təqdim olunub. Amma icra hakimiyyətindən sərəncamları verən heç birinə məsuliyyətə cəlb olunmayıb. İcra hakimiyyətində sənəd hazırlayan, bizi əlil kimi baksovetə yazan, Rasim Quliyev də gəldi məhkəmədə iştirak elədi, Şahmar İbadov da gəldi məhkəmədə iştirak elədi. Bu prokurorun mövqeyi heç bir zərər çəkəni qane eləmir. Zərər çəkən prokurorluq tam icra hakimiyyətinə sifarişin əsasında işləyir. Mənim evim Sovetskidə plana getdi, mən də o pulu gətirib, məsələn, icra hakimiyyətini deyəndə ki, Faiqə vermişəm, Məzarin qərdişi, ona vermişəm. Elənçi də ki, pulum batıb gedir, 76 min. 50 min vermişəm Natıq Məmmədova. Bir günə 2 sərəncam veriblər. AVD qədər 1 sərəncam çıxardıblar, yoldaşım əlil olmaya-olmaya, yoldaşma adına saxta 50 kağızlar yazdı. 50 kağızlar yazdı. Onun sayəsində sərəncamlar hazırlayıb. Onun ikinci dəfə. Mən onu göstərə də bilərəm. Yəni bir günə 2 sərəncam. Məndən 30 min Natiq Məmmədov pul alıb. Yaş Natiq Məmmədov istintaqa cəlb ediblər. İstintaqda ifadə verib, ancaq o zərərçi çəkmiş kimi tanınır. 73 min manat ödəmişdir. Kim ödəmişdir? Onu deməli, yəni pul alan Məzahir olub, Məzahir Nəsibov. O qaçan adam. Ancaq Nərimanov rayon icra hakimiyyətinin sərəncamı əsasında. Sərəncamda kimlərin qolları var idi? Sərəncamda icra hakimiyyəti Abidin Fərzəliyevin qoludur. Şahmar İbadov elə bu işin başında duranlardan biridir. Hamımız bura yığışmışıq, şikayətimiz birdir. Prokurorun qərarından şikayət edirik, prezident bu işi nəzarətə götürməni istəyirik.